Qarabağ müharibəsi bitsə də, Qarabağ münaqişəsi bitməyib. Dünya siyasi mərkəzləri və nüfuzlu dünya nəşirləri Rusiyanın müdaxiləsini geniş şərh etməkdə davam edirlər. ABŞ-ın nüfuzlu National Reviews nəşri Rusiyanın bölgəyə müdaxiləsi və perspektiv siyasi mənzərəni əks etdirən redaksiya məqaləsi ilə çıxış edib. Məqalədə deyilir ki, noyabr ayında Rusiya başqa ölkədən bir parça torbaq qazandı. Əslində, Amerika sülh prosesində tam iştirak etməyə hazır olmadığı üçün Dağlıq Qarabağ indi qeyri-müəyyən müddətə Rusiyaya məxsusdur. Güya ki, Kreml 5 il əraziyə nəzarət edəcək və mandatın bitməsinə 6 ay qalmış 3 tərəfdən biri etiraz etməzsə, avtomatik olaraq daha 5 il nəzarətə davam edəcək. Əlbəttə, Rusiya çıxıb getməyəcək. İndi Rusiya Avropanın enerji şaxələndirilməsində mərkəzi bir bölgəyə qapı rolunu oynayır. Bir bölgə NATO üçün strateji baxımdan vacibdirsə, deməli, bu Kreml üçün də strateji baxımdan vacibdir. Azərbaycana inamsızlıq üzündən Ermənistan Rusiya sülh məramlarının qalmasını istəyir. Qısa, lakin şiddətli müharibə inandırıcı şəkildə sübut etdi ki, Ermənistan hərbi yolla qalib gələ bilməz və bu səbəbdən etnik ermənilər ya Azərbaycan tərəfindən, ya da Rusiyanın protektoratı altında idarə olunmaları barədə razılığa gəlməlidirlər. Zəif və sınmış İrəvan, Dağlıq Qarabağdakı Rus qəyyumluğunu qəbul etməyi daha az alçaldıcı hesab etməklə qatı düşmənini tam qələbədən məhrum etməyə fikirləşir. Ancaq ermənilər üçün bu uzun müddətli bir fəlakətdir. Bu o deməkdir ki, onlar faktiki olaraq Rusiyanın qucağına düşüblər. Onlar istər diplomatik, istərsə də investisiya üçün nə qərbə, nə də şərqə üst tuta bilməzlər. Çünki ruslar indi başlarının üstündədir. Azərbaycan ənənəvi olaraq Moskva tərəfindən digər tərəfdə olaraq görülsə də, son illərdə ABŞ və Avropa İttifaqının zəifliyi sayəsində Rusiya ilə diplomatik və iqtisadi münasibətləri davamlı şəkildə dərinləşdirdi. Ancaq indi Rusiya hərbiçiləri Sovet İttifaqının dağılmasından bəri ilk dəfə Azərbaycana doğru irəlilədikdə Moskvanın təsir rıçaqları həm də iqtisadi rıçağa çevrildi. Hərbi yolla Ermənistan ərazisində atəşkəsə qədər bağlanmış Azərbaycanın Naxçıvan Anqvalına nəqliyyat dəhlizi verərək Rusiya artıq çoxdan bəri gözlənilən birbaşa quru yolunu idarə edəcək. Qərb bunu qabaqcadan mütləq görə bilərdi. Həmişə belə başlayır. Dayaq nöqtəsi tezliklə ayaq izinə çevrilir. Kırım, Şərqi Ukrayna, Cənubi Asetiya, Abxaziya nümunələri siyahısı davam etdirilə bilər. Rusiyanın iştirakı Rusiyanın nəzarətinə çevrilir. Yeganə məntiq Putinin ambisiyalarıdır. Doğrudan da indi qoşun yeridilməsindən bir neçə həftə sonra xəritələrdəki xətlər əyilməyə və bükülməyə başladıqca Kreml manevr edir. Rusiya Müdafiə Nazirliyinin saytında səhifədə razılaşma şərtlərinə görə Rusiya sülh məramlarının yerləşdiriləcəyi və kimin yurisdikasında fəaliyyət göstərəcəkləri barədə bir xəritə yerləşdirilir. 13 dekabrda nəzarət etdikləri torpaqlar möcüzəvi şəkildə genişlədi. Azərbaycanın diplomatik təzyiqinin ertəsi günü əvvəlki vəziyyətinə qayıdıldı. Ancaq müdaxilənin lap başlanğıcında hadisə Kreml kartoqraflarının yaradıcılıq nümayiş etdirdiklərini göstərdi. Dağlıq Qarabağda Rusiya pasportlaşması ilə bağlı söz-söhbət var. İndiyədək Rusiya vətəndaşlıq verərək yerlərdə yeni demoqrafik reallıqlar yaratmış və bununla da digər postsovet ölkələrinin daxili işlərində nüfuzunu qorumaq üçün istifadə etmişdir. Ruslar bir ərazini işğal edən kimi Rusiya dövləti müdaxilə etmək məcburiyyətindədir. Bu, Kreml repertuarının klassik variantıdır. Bu, Kırma müdaxiləyə səbəb olmuşdu. Bu, Rusiyanın müharibə başlamazdan əvvəl Gürcüstanın iki bölgəsində, Cənubi Asetiya və Abxaziyada baş verib. Bu yaxınlarda pasportlaşdırma Ukraynanın şərqində yaxşı ütülənmiş bir prosesin parçası olaraq aqressiv şəkildə tətbiq edildi. Kreml 1 milyondan çox Rusiya vətəndaşının ilin sonuna qədər yeni sənədlərə sahib olacağını proqnozlaşdırır. Bütün bu vəziyyətlərdə Rusiya tutduğunu buraxmır. Pasportlaşdırma o deməkdir ki, Dağlıq Qarabağın son statusu danışıqlar yolu ilə heç vaxt həyata keçirilməyəcək. Bunun əvəzinə Dağlıq Qarabağ Rus pasportları ilə protektora çevriləcək və Rusiya bir bəhanə verəcək.
Moskva leksikonu ilə deyilsə, vətəndaşları üçün hər hansı bir təhlükə yaranarsa bölgəyə soxulacaq. Yenə də Amerikanın müdaxilə etmək üçün hələ vaxtı var. Atəşkəs yerini son sülh danışıqlarına verəcək. ABŞ tam və hər tərəfli olaraq pasportlaşdırılmaya qarşı çıxmalıdır. ABŞ şirkətləri Rusiyanın manevr imkanlarını məhdudlaşdırmaq üçün bölgədəki infrastruktur və enerji layihələrinə investisiya qoymalıdır. Ermənistan və Azərbaycanın Amerika Birləşmiş Ştatlarının rəhbərliyi altında birgə investisiya təşəbbüsləri hər iki ölkənin Rusiyadan asılılığını azaltmağa kömək edəcəkdir.